Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. İranla sərhəddə Pakistanın 4 əsgəri öldürülüb. Oxu24.com Əl-Cəzairə istinadən xəbər verir ki, bu barədə Pakistan ordusunun media orqanı hiçbir məlumat yayıb. Bildirilib ki, hadisə Bəlucistan əyalətinin cənub-qərbindəki Keç rayonunun baş verib. İran tərəfindən fəaliyyət göstərənlər bir qrup terrorçu Pakistan-İran sərhədi boyunca fəaliyyət göstərən Pakistan Təhlükəsizlik Qüvvələrinin sərhəd patrollarına hücum edib. Terrorçulara qarşı effektiv tədbir görülməsi və gələcəkdə belə hadisələrin qarşısının alınması üçün İran tərəfi ilə lazımlı əlaqə qurulur. Məlumatda qeyd olunub. Hadisə ilə bağlı heç kim məsuliyyəti üzərinə götürməyib. Qeyd edək ki, Pakistan-İran sərhədi 900 km uzunluğundadır. Daha əvvəldə İran-Pakistan sərhədində təhlükəsizlik insidentləri baş verib.